Selamun aleyküm. Ben bir malumata rast gelmişim bu internetten diye. Ben çok böyle maraqlandırdı ve özüm de təəccübləndim. Ben istedim bunu malumatı size çatdırayım. Ve bunu İngiliz dilinde okuyayım. Sonra Azerbaycan dilinde de yani tercümesini diyeyim. Yani ben oku, necə okumuşum, necə var, hələ də okuyum. The world's rudest people in the tourist opinion live in France, Russia, UK and Germany, according to the results of the survey carried out by the travel website skyscanner.com. France took the first place in the top of the world's rudest countries. Skyscanner travel editor Sam Baldwin thinks this result could be rather due to the common stereotype about French snobbery. Ve ben bu məlumatın ne kadar tam həqiqətə uygun olmadığını yani ben bilmirəm. Bunun yani üstünde işleme olar, aktarma olar. Ancak beni maraqlandıran daha çok bu French snobbery stereotype. Yani stereotip. Bu Fransızlarda olan snobbery sözünün mənası bizde Azerbaycanca bu deyilmir belə. Məsəl kimi deyir, bizde deyirlər bunu ki yuxarıda yeri yox, aşağında bəyənmir. Yani bu böyle snobbery snobizm Rus dilinde deyilir snobizm. Türk dilinde bunun bir qəribə yani səslənir zübbə deyirlər belə adamlara. Bu adamlar snobbery yani nə demək, nə deməkdir? Yani özü yuxarıda yox özünü yuxarı tutan. Özünü heç də üzvü olmadığı, girə bilmədiyi, yani iştirak edə bilmədiyi bir yuxarı bir təbəqənin, elitanın üzvü kimi aparmaq. Özü isə aşağıda. Və sən demə, belə bir xasiyyət fransızlarda var. Mən olmamışam, deyə bilmərəm. Ancaq bu bir məlumatdır. Və mənə belə gəlir ki, elə bu, bunları ya ermənilər belə, onları, yəni bu xasiyyəti onlara şey onlara öyrədiblər bunu. Ya da onlar ermənilərə. Çünki bunlar bir-birinə illə bir bacı yox. Bunlar bacıdılar bir-birinə. Yəqin ki bunlar bu bir-birindən götürüblər belə şeyləri. Belə xasiyyətləri. Burada yəni dedik birinci Fransa, Rusiya, United Kingdom bu yəni Böyük Britaniya, burada Almanlardır. Daha sonra gəlir burada Çayna, yəni səyahət eləmək üçün əlverişli olmayan ölkələr. Bu ölkələrdə siz kobudluqla rastlaşa bilərsiniz. İnsanların, orada yaşayanların kobud cavabları ilə, münasibətləri ilə rastlaşa bilərsiniz. USA, yəni Amerikadır, İspaniyadır, İtaliya, Poland, Polşadır. Bu yani bu ölkələr bu siyahıda var. Yani bu xasiyyət yani buna görə də bəlkə də bu xasiyyətin olduğu üçün bu snobizm, yani biz bunu belə adlandıraq snobizm. Bu olduğu üçün bu ermənilər özlərini hər bir sahədə dünyada birinci olmaq, yani ermənilərdən dünyada birinci olanlar. Olmaya olmaya bunları yazırlar və məlumatı verirlər, yayırlar hər yerə. Özlərini belə göstərirlər. Bunlarda çox maraqlı belə bunlarda belə yəni hoqqabazlıqlar var. Misal üçün bunlar deyir ki, heç bunların dənizə çıxışı olmaya olmaya deyirlər. Düzdür, bunu deyirlər Fransada yaşayıb. Anita Conti. Anita Karagashian adlanan Anita Conti.
dünyanın birinci kadın okyanologu. Birinci kadın okyanolog. 1899'da anadan olup 1997'ye can yaşayıp. Özü de bu yazılır, bunun hakkında malumat veren de yazılır naturalist fotoğrafer. Yani fotoğraf. Fotoğraf. Naturalist adını yapıştırıp oraya. Bu dünyanın ilk kadının okyanologu. Yani okyanın tədqiqatçısı. Ben maraqlandım. Maraqlanırım. Doğrudan bu böyle bir şey var, yoktur. Hele rast gelir burada 5 nəfər tədqiqatçı kadın. Okyanın tədqiqatçısı. 5 nəfərin adı var. Bunlarda heç birinde bunun adı yoktur. Anita Conti, Anita Karagaşcan adında adam yoktur. Bunlar kimdir? Birinci Sylvia Earle, ikinci Tierney Thies, üçüncü Asha DeVos, dördüncü Erika Bergman, beşinci Jess Kramp. Jess Kramp. Hani burada Anita Conti, Anita Karagaşcan? Yoktu axı. Sonra neyə iddia edirlər? Mən özüm də səyahət eləmişəm Hindistana və Agrada dünyanın möcüzəsi olan Tac Mahalı mən görmüşəm. Orada olmuşam. Ziyarət eləmişəm. Doğrudan möhtəşəmdir. Doğrudan möcüzədir. Çünkü orada en təsirli, yani təsirli olan nədir? Mesela insanlar, yani çok adam gelir. İçeri bu Mümtaz Mahal xanımın bu sərdabəsidir. Onu hayat yoldaşı, əri Cahan xan məxsus ona göre dikdirir bunu. Ve elə bir memar sənəti burada göstərilib ki, yani insanların içəridə olan insanların nəfəsi yuxarı gedir və yuxarıda orada bir yuxarıda həmən bu insanların nəfəsi yuxarıda orada deşikdir yuxarıda və o havaya havanın təsirindən bu nəfəs dönüb suya dönür və damla şəklində qəbrinin zərdabanın üstünə düşür. Bu o mənanı verir ki, yer, göy daima sənin üçün ağlayacak. Baxanın üçün ağlayır. Çok təsirli. Və onlar, bu ermənilər götürüb həmən bu Mümtaz Mahal xanımı, bunun əsl adı olub Arjumanat Banu Begam, 1593-ci il doğum ilidir, 1631-də vəfat edib. Bu xanım da deməli Asaf atasının adı Asafdir. Bunlar isə bunun atasının adı Afas göstərirlər. Atası Asaf İrandandır. İranlıdır. Bunlar isə bunu Hindistanlı kimi göstərirlər. Və deyirlər ki, bu ermənidir. Bunu da özünki eləyirlər. Mən istərdim ki, bizim bax, bizim millət, bizim xalq öz yəni qürurunu, bizim həqiqətən də bizdə olan dəyərli İnsanlar, dəyərli adamlar, görkəmli şəxsiyyətlər bizdə çoxdur. Lakin biz onları qiymətləndirə bilmirik. Onların dəyərini verə bilmirik. Çünki biz çox vaxt bu xaricilərin qabağında özümüzü çox belə, necə deyim, yumşaq aparırıq. Yumşaq deyəndə, yəni belə aşağı səviyyəli kimi özümüzü hiss edirik onların qabağında. Ermənilər isə belə deyil, yahudilər də belə deyil. Onlar üçün onlar daha çox qabağa gedirlər. Daha çox onlar hörmət qazanırlar, daha çox onları
seçirler. Onlara üstünlük verirler. Çünkü bu bir bacarıqdır. Bunu eləməlisən. Bunu mütləq eləməlisən. Bunu yumuşaq getməklə, zəifliklə sən buna heç vaxt nail ola bilməzsən. Məsələn, indiki saatda bu daha vacibdir. Bizim, xüsusən bizim diplomatiyamız üçün bu çox vacibdir. İndiki saatda Qarabağ bizim vətənimiz üçün, vətənimizin dilbər göyşəsi olan Qarabağ üçün indi bu dəqiqə diplomatiyanın ustalığı lazımdır. Diplomatiyanın üstünlüyü lazımdır. Bundan ötürü biz daha güclü mübarizə aparmalıyıq. Və biz üstünlüyə nail olmalıyıq. Yəni bizim danışıq qabiliyyətimiz olmalıdır. Biz burada bu müharibədə də üstünlük qazanmalıyıq. Dahi Nizamidən mən istəyirəm misal çəkin. Nizami deyir, ümumiyyətən bizdə atalar sözü də var ki, deyir, yersiz mülayimlik axmaqlıqdır, utananın oğlu olmaz, utanmağın da öz yeri var. Dahi Nizami deyir, gül kimi yumuşaqlıq göstərmə gerçək, olma baş aşağı bənövşələr tək, tikan olmağın da öz məqamı var, yerli dəlilik də işə yarayar. Tikan olmağın da öz məqamı var, yerli dəlilik də işə yarayar. Yəni, sözü deməkdən çəkinməməlisən, yeritməlisən. Bunu daima çalışmaq lazımdır, bunu eləmək lazımdır, bu vacibdir. Geri çəkilmək olmaz. Geri çəkilərsən, səni üstələyərlər. Sağ olun.